Muhterem Cenab-ı Prezident, Cenab-ı Ali Başkomandan, emrinize uygun olarak mevzu edirəm ki, Müdafiənin körpüsü ve ərazisi işğaldan azad edilmiştir. Hal-hazırda Azerbaycan bayrağı burada dalgalanmaqdadır. Yaşasın Azerbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azerbaycandır. Bura Cəbrayır rayonu ərazisində yerləşən Xudafərin körpüsüdür. Ötən ilin bugünkü günü, oktyabrın 18-də bu ərazilər Azərbaycan ordusu tərəfindən erməni işğalçılarından təmizlənib. Məhz 27 ildən sonra Xudafərin körpüsünün üzərində Azərbaycanın şanlı üç rəngli bayrağı ucaldıldı. Cəbrayıl rayonunda yerləşən qədim Xudafərin körpüsünün və ətraf ərazilərin Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsinin birinci il dönümü münasibəti ilə arazboyu əməliyyatlarda iştirak edən Dövlət Sərhəd Xidmətinin bir qrup hərbi qulluqçusu Xudafərin körpüsünə səfər edib. Səfər çərçivəsində hərbçilər ərazilərə baş çəkib. Döyüşçülər çətin və ağır keçən əməliyyatlardan danışıblar, xatirələrini bölüşüblər. 44 günlük vətən müharibəsi ərzində Müzəffər Ali Başkomandan tərəfindən Dövlət Sərhəd Xidmətinə verilmiş bütün döyüş tapşırıqları ən yüksək səviyyədə yerinə yetirilmişdir. Bizim Dövlət Sərhəd Xidmətinin bölmələrinin həyata keçirildiyi uğurlu əməliyyatlardan da biri Xudafərin körpüsü və ətraf ərazilərinin işğaldan azad olunması olmuşdur. Həmçinin biz hərəkət etdiyimiz zaman düşmənin 2 dənə qırızı təyyarəsi gəldi və bizim arxa istiqamətimizə aviyə zərbələr endirdi. Bu bizim belə deyək, döyüş əzmimizi qırmadı. Biz 11 kilometr yarım düşmən arasında sızma əməliyyatını həyata keçirdik. Bu əməliyyatın icrası zamanı xüsusilə pilotsuz uçuş aparatlarının bizə yuxarıdan verdiyi koordinasiyalarla biz irəliləyirdik. Döyüş tapşırığı gəldi, Xudafərin körpüsü və ətraf ərazinin işğaldan azad olunması. Gördüyünüz sağ istiqamətdən biz qrup şəklində hərəkətə başladıq. Xudafərin körpüsünə yaxınlaşanda burada biz düşmənin mövqeylənməsini müşahidə elədik. Hansı ki, irəliləmə taktikasında biz önə dazorlar buraxılıq və onlar, belə deyək də, qarşıda olan təhlükəni dərhal aşkar edirlər və qrup komandirinə məlumat verirlər. Dərhal yarım qruplara bölünərək düşmənlə şiddətli döyüşə girdik, düşməni məhv etdik. Bu tunelin altında da hətta düşmən yerləşmişdi. Onları zərərsizləşdirəndən sonra 3-4 saat müddətində Xudafərin körpüsü və ətraf ərazilər, xüsusilə Xudafərin kəndi, bu ermənilər tərəfindən hansı ki xarabalığa çevrilmiş bu kənd tam şəkildə təmizləndi. Bizim belə deyək də, həmin tapşırığı icra edərkən digər bir qrupumuz da əks sağ istiqamətdən bura hərəkət etmişdi. Bizim sağımızdan onlar hərəkət etmişlər. Onlarla burada koordinasiyalı formada görüşdük və müvafiq qaydada yuxarı komandanlığa Xudafərin körpüsünün və ətraf ərazinin işğaldan azad olunması barəsində məruzə olundu. Çətin bir əməliyyat tapşırığından çıxmışdıq həmin vaxt. Cəbrayıl rayonu Sultanlı kəndində, yəni ağır əməliyyatlarımızdan biri oldu Sultanlı kəndində. O əməliyyatdan çıxdıqdan müəyyən bir-iki saat sonra növbəti tapşırığımızı, əməliyyat tapşırığı Xudafərin istiqamətində oldu. Xudafərin istiqamətində düşmənin strateji mövqeləri vardı ki, onları sağ-sol cinarlarından keçərək düşmən arxa istiqamətlərinə sızdıq. Düşmən arxa tərəfindən sızdıqdan sonra Xudafərin istiqamətində yerləşən uca zirvələri, hansı ki strateji əhəmiyyət daşıyır, hal-hazırda siz görürsünüz bu yüksəklikləri. O həmin yüksəkliklərdə pusqu qurduq, çünki düşmənin Xudafərində yerləşməsinlə bərabər zastavaları da yerləşirdi ətrafında. Həmin yüksəkliklər artıq bizim nəzarətimizdə olduqdan sonra müəyyən qruplar vardı ki, o həmin qruplar sərhəd zastavalarına hücum əməliyyatı keçirdilər və orada düşmənin canlı qüvvəsini, həmçinin texnikalarını məhv etdilər. Həmin qrup Xudafərin istiqamətinə daxil oldu və orada yerləşən canlı qüvvələri, texnikaları məhv etdikdən sonra gördüyünüz üç rəngli bayrağımızı artıq Xudafərin körpüsünə sancıldı. Şürbəli kəndində irəliləməyə başladıq. Bu Şürbəli kəndi irəlilədikdə düşmənin bir neçə texnikası və canlı qüvvəsi var idi. Biz onları məhv etdik. Biz düşməndən 11 kilometr dərinliyinə sızdıq. Düşmən bizim orada olduğunu fərqinə belə varmamışdır. Yeni tapşırıq gəldi və biz Xudafərin istiqamətində irəliləməyə başladıq. Xudafərin istiqamətində irəliləyərkən yüksək zirvə var idi. O zirvəndə kamera müşahidə məntiqəsi var idi və bizə tapşırıq gəldi ki, o kamera müşahidə məntiqəsini zərərsizləşdirək. Kamera müşahidə məntiqəsini zərərsizləşdirdik və
Biz bilirdik ki oraya düşmənin onda məlumatı var və düşmən oraya gələcək. Və biz oraya busqa atdıq və orada gözlədik. Bir neçə dəqiqədən sonra oraya düşmənin texnikası gəldi. Və düşmənin texnikasını biz yerindəcə məhv etdik. Gözəl bir hiss idi o döyüşlərdə iştirak etmək. Bizim ən böyük arzumuz idi o torpaqları işğaldan azad etmək. 30 ildir erməni işğalçılarının ayaqları altında qalmışdı. Artilleriya zərbələri altında biz sızım əməliyyat etdik. Təbii ki, onlar artilleriya zərbələrini istəyirlər bizim qarşımıza alsınlar, ancaq bu mümkün deyildi. Və biz artilleriya zərbələri altında Xudafərin körpüsünə doğru irəlilədik. 12 kilometrə yaxın ərazidə sızma oldu, düşmən arxasına sızma oldu. Bilirdik ki, ətraf ərazilərdə düşmənlər var, mobil qruplar var onların. Ancaq bizim əsas məqsədimiz onlara görünmədən irəliləməkdir. Pilotsuz uçuş aparatlarının köməyi ilə bizə verilən koordinatlarda müxtəlif manevrlar edərək, düşmənə görünmədən sızma əməliyyat edərək axırıncı yüksəkliyin üzərinə gəldik və bir gün səhərə qədər müşahidə oldu. Əməliyyat planı cızıldı və artıq zastava baskın oldu, düşməndən təmizləndi və düşmənlər məhv olundu. Geridən gələn qruplarımız gördüyünüz bu hakim yüksəklərdə bütün düşmənlərin hər birisini məhv etdi. Onlar hətta qaçmağa belə macal tapmadılar, hər birisi məhv oldu. Xudafərin istiqamətində hərəkət edərkən biz əlverişli yüksəklikləri keçərək gəlirdi və keçdikdən sonra müəyyən yarım qrupları ərazini müşahidə aparması üçün müəyyən yarım qruplar qalırdı orada. Biz bu istiqamətdə hərəkət, Xudafərin istiqamətində hərəkət etdik və bir günə yaxın burada müşahidə apardıq. Ərazini tam nəzarətə götürdükdən sonra Xudafərin körpüsünə üç rəngli bayrağımızı sansıdı. Həmin vaxtda o keçirdiyimiz hissləri sözlə ifadə etmək mümkün deyil. Yəni gərək o hissləri yaşayasan ki, biləsən necə bir hisslərdir. Bu əldə etdiyimiz bu qalibiyyət bizim hər birimiz üçün sevinçlidir ki, bu qalibiyyətdə bizim də bir payımız var. Şəhidlərimizin qanı, qazilərimizin canı, rəşadətli ordumuzun igid və cəsur oğullarının şücaəti nəticəsində əldə olunan bu qalibiyyət hər birimiz üçün qürur vericidir. Onu da qeyd edim ki, Azərbaycanı və İranı birləşdirən Xudafərin körpüsü Azərbaycan-İran sərhəddində Araz çayı üzərində yerləşir. Bura Azərbaycan memarlıq üslubunda inşa edilib. Qarabağ Azərbaycandır.